bugün biz bir yerdeyik. Çok şadam ki bugün bizim bu büyük səhnədə 15 ilin ən böyük konsertində mənimlə olduğunuz üçün hamınıza böyük təşəkkür edirəm. Bu günü mən çoxdan da gözləyirəm. Çünki mənim üçün Heydər Əliyev adına sarayın səhnəsi ölkəmizin ən əsas səhnəsidir. Və orada mümkün deyil ki, hətta burada danışsam belə həyəcanlıyam. Mümkün deyil ki, orada həyəcanlı olmayasan. O səhnə adamı çox belə vahiməli səhnədir. Mən inanıram ki, biz hamımız bərabər bir-birimizə dəstək olaraq gözəl alqışlarımızla bərabər musiqiləri ifa edə-edə bu yadda qalan gün olacaq bizim üçün. Mən ürəkdən bütün zalda əyləşən bütün xanımlara, bəylərə böyük təşəkkürümü bildirirəm və çox sağ olsunlar ki, məni tək qoymayıblar, çox sağ olsunlar ki, bu qədər dəyər veriblər. Mən çalışacağım ki, bugün öz ansambolimlə bərabər bu dəyərin, diqqətin qarşılığını getərincə ödəyək. Ümit, hə? Badamlı mütləq lazımdır, çünki badamlı illərdir ki, mənim konsertlərimdə hər zaman mənim yanımda olub, mənə dəstək olub və bugün də yanımdadır, onsuz olmur. Zamiq Teymur Əmrahın məsləhətləri sənə həyəcanlı. Nə deyib ki? Hə, heç maraqlı bir söz dedi Teymur müəllim, amma fikirləşirəm ki, Teymur müəllim dedi, o bir 20 dəqiqə bundan qabağa kimi idi. İndi konsert dəqiqələr yaxınlaşdıqca həyəcan artır, amma yəni xoş həyəcandır, sevinirəm. Yəni, məhz onların sevdiyi, bugün konsertə gələn insanların hamısının sevdiyi musiqilərdir və çalışmışam ki, onları verim onlara və bugün də çalışacağım ki, bütün onların sevdiyim anları ifa edim belə. Zübək Amir Amudan dəvdnamə alanlar? Yox, bilirsiniz, elə insanlar var ki, sənətdə çox insanlara düzdür mən dəvdnamə vermədim, amma elə insanlar var ki, onlar sənin üçün yəni, böyük addılar, o konsertdə olmaqları sənin üçün doğrudan da yaxşıdır, uğurdur və mən elə insanları da dəvət etmişəm ki, onları da hər bir konsertdə görməzsiniz, yəqin ki, onu da qeyd edeyim. Bilet verib sizə, yoxsa bilet alıb gəlməsiniz? Yox, mənə dəvətnamə müəllim necə bilet alıb? Təşəkkür edirəm. Sağ olun. Və uğurlar arzu edirəm Zəmidə. Hansı ifasını daha çox sevirsiniz və sizin ruhunuzu daha çox? Sən necə də gözəlsən. Çox sevirəm bu mahnı və əlbəttə ki, axırıncı mahnısını çox sevirəm. MC Muradla bərabər işlədiyi mahnıdır. Çox sevirəm. Zəmiqin çox gözəl mahnılar var və ifası, tərzi öz üzərində işləməyə ən çox Zəmiqin zövqü mən çox bəyədirəm. Özü bilər mahnısını ifa, yəni mahnını, hə, after, müəllif, tanış olun. Tanış olduq. İndi bir dənə bağışda söhbətimiz var. Hə, buyurun. Bildiyimiz qədərlə Zamiq bugün səhnədə təkcə Eşad Hüseyn olacaq, həmkarı siz olacaqsınız. Bilirsiniz yəqin ki? Bilirəm, bilirəm. Mənə elə gəlir ki, orada Zamiqin bir dueti də var uşaqlarla. Orada rəplə sintezdir, belə yaxşı mahnıdır. İndi çox güman ki, onu da oxuyacaqlar, qonaqlar gələcək. Amma belə bəli, tək Zamiqin solo konsertidir və heç bir müğənni orada səhnədə olmayacaq. Çox güman ki. Çox güman ki. Sağ olun, sağ olun, dostlar. İki vur, iki, nəsə də.